Salam, hörmətli tamaşaçım. Hər birinizi xoş gördük Həyata Baxış proqramında. Bugün müzakirəmizdə sənətin cəmiyyətə təsirindən və sənətin cəmiyyətə verdiyi faydalar, cəmiyyəti hansı formada formalaşdırır, bundan danışacağıq. Təbii ki, qonaqlarımızla bir yerdə. Ümumiyyətlə, tarixçilər hər zaman bir millətin tarixini, onun keçdiyi yolu, sonra onun təfəkkürünü müəyyənləşdirmək üçün onun keçdiyi savaşları yox, artıq onun sənət əsərləri ilə, sənət nümunələri ilə qiymətləndirirlər. Əgər belədirsə, o zaman biz cəmiyyət olaraq sənətə nə qədər önəm veririk, bizim üçün sənət nədir, biz qonaqlarımızdan bunu müzakirə edəcəyik. Vaxt itirmədən sizə studiyamızın qonaqlarını təqdim eləmək istəyirəm. Hər zaman biz boş masadan başladık. İndi bu masanın yiyəsi gəlməyib deyə başlayaq Nadir müəllim. Nadir Bədəlov, sənətşünas. Ahmet Şəfaq, sənətçi. Həmid Erişçi, yazıcı, publisist. Və Tunzalə xanım, xalq artisti. Xoş gəlmişsiniz proqramımıza. Maşallah, xalq artisti. Siz mənim... Oh. Sonunda xalq artisti verdirəcəksiniz. Əməkdar artist. Amma dil çaşır düzünü deyir hər nəfər. Yəqin orada görürük də sizi. Gönül sesini dilə getirdi o. Rəyin səsiydi. Xoş gəlmişsiniz hər biriniz proqramımıza. Xoş gördük. Biz, mən proqramın əvvəlində dedim ki, ümumiyyətlə tarixçilər bir millətin kimliyini araşdırarkən onun sənət əsərlərinə daha çox baxırlar. Çünki arxeoloji qazıntılar hər birimiz bilirik ki, araşdırırlar və millətin məşğuliyyətindən tutmuş, onun keçdiyi tarix yoluna kimi hamısını müəyyənləşdirmək olur. Və Əhməd bəy, Türk milləti tarixindən də bəlli ki, savaşçı bir millət olub. Savaşçı millətliyin yanında o həm də barışı sevib, sevməyi sevib. Və bununla yanaşı, bütün bunlarla yanaşı həm də çox sənətçi bir millətdir. Və bu sənət, sənətdə sevgi Türk millətinin bu yapısında var, Türklər demişkən. Əgər belədirsə, o zaman mən istəyərdim bizim həm də qonağımız olaraq, ilk sizdən başlayaq sözü. Türk milləti olaraq necə dəyərləndirsiniz? Bugün bizim sənətə yanaşmağımız, sənətə dəyər verməyimiz və sənətçiyə dəyər verməyimiz hansı səviyyədə və bunu qiymətləndirir, nəyə görə qiymətləndiririk? Tam da bugünlərdə aslında Türkiyədə revaçta olan, çok izlenen, çok seyredilen bir serial var. Muhteşem Yüzyıl diye. Hı hı. Orada o serialın baş obrazı olan Kanuni Sultan Süleyman tiplemesi tarihte şöyle bir tiptir. Tarihte yaşamış olan bütün Türk hükümdarları, Türk kağanları, Türk sultanlarının bir taraftan bir elinde kılıç, diğer tarafında kalemi yattan çıkaramadıklarına görüyoruz. Önlemimizi Kanuni Sultan Süleyman'dan verelim. Onun çok güzel bir şeyi var. Der ki, halk içinde muteber bir nesne yok devlet gibi. Devlet adamıdır o. Yukarıdan alıyor mesela plaken plaken. Diyor ki, halk içinde muteber bir nesne yok devlet gibi. Olmaya devlet cihanda bir nefes sıhhat gibi. Saltanat dedikleri bir cihan kavgasıdır. Olmaya bahtü saadet dünyada vahdet gibi. Şimdi devlet sonuç itibariyle hem vahdetin sembolüdür, hem de aynı zamanda insanlık da vahdete doğru yürüyen, yani kesret dediğimiz parçadan bütüne doğru yürüyen çok büyük bir arzuyu şey yapar. Evet doğru, bizim milletimiz tarih boyunca sanata büyük ehemmiyet vermiştir. Bizim hükümdarlarımız Ulu Bey'den tutmuş. Efendim Yavuz'la Şah İsmail karşılıklı beri birbirlerine şiirler göndermişler. Şiirle ilgilenmeyen, yani ince zarif ruhla, zarif bir ruh haliyle ilgilenmeyen bir de hükümdarımız yoktur. Eskiden çok büyük şairler, çok büyük şairler mutlaka sarayda çalışmışlar, sarayda birlikte olmuşlardı. Demek ki, bu demektir ki devlet dediğimiz o sert, o soğuk şey makine mutlaka sanatta ilgilenmiş, sanata ilgi duymuştur. Bugün dedi. Sözünüzü kesirem. Evet. Bizim diğer konağımız da geldi, Vüqar Cəmalzadə. Hoş gelmişsiniz, eyleşin. Ve mikrofonu zahmet olmasa siz qıraşına gir, biz devam edelim Ahmet Bey. Evet. Ahmet Bey, sizin dediğinize əlavə olarak... tarixdən nümunə verdiniz. 17-ci əsrdə bu qərb filoloqlarından biri Lord Kinross səhv eləmirəmsə 17-ci əsrdə türklərlə bağlı bir yazı yazıb. O deyib ki, türklərin bir müddət savaşı bir kənara qoyub bağçaları ilə məşğul olduqları zaman Avropa laləni tanıdı. Sonra başqa bir yazısında zövq sahibi olduğu qədər savaşçı olan türk kişisi hər zaman üstündə xəncərlərində olsun, silahlarında olsun bəzəkli
silahlar gəzdirib və silahları işləməli silahlar olub. Və bu da gümüş üzərində sənətçiliyi inkişaf elətdirib. Yəni, Avropa türklər haqqında belə haradasa burada bir özənti də var. Türklərin sənətə baxış tərzində. Evet, evet. Yəni, belə bir düşüncə Avropanın Türkiyə haqqında, türklər haqqında belə bir düşüncəsi olduğu dönəmdə necə düşünürsünüz? Hal-hazırda, bəs bugün evet. Bu Avropanın bu bizə qibdə ilə baxışı, bu həsrətlə baxışı varmı? Onu görmək olurmu? Olmaz, mümkün deyil, olmaz. Lord Chinnerson ben Türklər haqqında başqa sözlərini hatırlarım. Bunları təkrar orta əsrə sürünüz dediyini də bilirim Lord Chinnerson. Siyasətçilərin nə zaman, nə vakit, nə söyləyəcəklərini çox fazla akıl sır erdirləməz. Dolayısıyla ben Batı'nın bu orientalist baxışını yaklaşık son 10 yıldır diyelim, 10 yıllık hayatımda çok önemsemem artık. Ben meselelere daha çok milli, kendi gözümle bakarım. Ben kendime nasıl bakıyorum, ben böyle değerlendiririm. Ama bu lokallık yaratmır mı? Yani ancak özünüzle dünyanı yok saymakla. Lokallık yaratmaz. Şundan lokallık yaratmaz. Çünkü artık dünyada kendisini dekupe eden, kendisini saklayan bir millet kalmadı ki. Dünya bu globalizasyon içerisinde bütün dünya toplumlarına açıldı. Fakat bu açılmak demek değil ki dünyada giden bütün prosesi teslim olan biz. Hayır, bunu kabul etmem mümkün değil. Ben kendi gözümle bakmak derken şundan bakıyorum. Biz elbette ki şeydir, Mevlana'nın bir pergel metaforu vardır. Mevlana sabit, pergelin sabit ucunu, o çelik ucunu bulunduğu toprağa batırır ama serbest ucunu da dünyada dolandırır. Bu aslında bizim de bir insan olarak bütün dünyaya, bütün küreye, bütün global aleme bakışımızla resmetmelidir. Dolayısıyla tabii ki milli bakacağım. Ben bütün meselelere milli bakarım. Tamam, oldu. Hamid Bey, meselelere milli bakmak. Yəni, bilirsiniz də, 21-ci əsrdə Avropaya inteqrasiya, mədəniyyətlər arası diyaloq dediyimiz bir zamanda doğrudan da, indi təbii ki, Əhməd bəyin öz fikirləridir və hörmət edirik. Sizin də fikirləriniz maraqlardır. Nə qədər öz kimliyimizdən, öz pəncərəmizdən baxmaq, sizcə bu inkişafa, dünyaya çıxmağa hər hansı bir maniçilik törətməzmi və ya bəlkə doğrudan da yaxşı bir məqam ola bilər ki, ancaq öz kimliyimizdən, öz pəncərəmizdən baxmaq hadisələrə? Mən Türkiyəli qardaşımızın xüsusən bu son cümləsi çox mənə tutdu. Hadisələrə oriental baxmayaq. Oriental baxış bizim baxışımız deyil. Təəssüf olsun ki, biz çox vaxt musiqiyə, çəkdiyimiz kliplərə, memarlıq əsərlərimə, gördüyümüz bir çox işləri oriental görmək istəyirik. Turistlərə yönəli. Sanki belə bir fikir var ki, bir insan turist statusundadırsa, turistlər üçün eləyirik. Nə eləyirik? Turistlər üçün eləyirik. Bir gün özümüz üçün eləyirik. Və mən bu fikirdəyəm ki, çox maraqlı siz sultan anlayışını qoydunuz. Qədim Azərbaycan, eləcə də ümumiyyətlə Türk təfəkkürünə görə sultan ikidir, bir deyil. Biri xarabət sultanıdır, dervişdir. O birisi isə sultandır. Sultan maddiyyatın sultanıdır. Ruhun sultanı bizim dervişlərdir ki, bizim böyük şairlərimiz, böyük sufilərimiz hər zaman o sultanlığı əsas biliblər. O sultanlıqlar, onlar deyərdilər ki, xarabət bizim malikənəmizdir. Xarabətlər bizim saraylarımızdır. Əgər biz Şekspirin Kral Lir əsərinə baxsaq, orada da həmin xarabət sultanlarını görəcəyik. Xarabət sultanları gülürlər maddiyyat aləminin kral lirlərinə. Azərbaycanda bu həmişə olub. Orada maddiyyat aləminin sultanı, tutaq ki, siz dediyiniz Sultan Süleyman, maddiyyat aləminin sultanıdır. O hansı ruhi aləmin sultanla görüşüb, o maraqlıdır. Məsələn, bizim böyük şairimiz Şəhriyar oturardı bir xərabətdə, Təbrizdə, gözləyərdi ki, özü gedməyib maddiyyatın ayağını, gözləyib ki, maddiyyat onun ayağını gəlsin. İnanın ki, o məsələdə çox məsələlər qədimdə həll olunub. Cəmaləddin Ruminin Şəms Təbrizi ilə görüşü Azərbaycanla Türkiyənin görüşüdür. Və bunun böyüklüyündən nə yekəlikdə bir imperatorluq yaranıb. Şəms Təbrizi bizim batiniyə dünyamızın Türkiyəyə göndərdiyi hədiyə idi. Biz qələmi Cəmaləddin Rumiyə hədiyə etdik, qılıncı hədiyə etdik Hacı Bektaşa. Yəni, Nəqşibəndiyə təriqəti Türkiyədə, həmişə iki təriqət Türkiyəni idarə edir. Bir tərəfdən Nəqşibəndiyə, bir tərəfdən Bektaşıya. Bektaşıya həm bu xarabət sultanları ilə əlaqədə olub, Nəqşibəndiyə, sultan, maddiyyat aləminin sultanları. Yəni, biz görürük ki, bu necə gözəl pərdə arxası var. Bu, böyük bir mədəniyyətin. Bu, mənəviyyat aləmini siz dediniz. Amma bu mənəviyyat aləminin, bu bütün siz dediyiniz məsələr, hədiyələrin, qovuşmağın və bunun sənətə,
Türk cəmiyyətdə nə hədiyəsi oldu sənət baxımından? Hansı sənəti hədiyə elədi? Məncə Cəmaləddin Rumi ilə Şəms Təbrizi görüşməsəydi, bu hələ maddiyyətlə ruhun görüşməyi idi. Osmanlı İmperiyası olmayacaqdı. Valla. O görüşün əsasında... Bu çox büyük bir iddia. Necə? Bu çox büyük bir iddia. Çox anakronik bir iddia. Necə? Bir dəqiqə. Olar mı İngiltərə tarixindən bir misal gətirirsəm görünür. İngiltərə Yelizaveta dövrünə qədər England adlanırdı. Britaniya adlanırdı. Çox məşhur bir, belə deyək, ekstrasens alim, cadugər John Dee. Çox məşhur. Agent 007-nin prototipidir. O başqa bir, belə deyək də, sufi ilə o dövrün Edward Kelly ilə görüşür. Yelizaveta fikir təlqin eləyir ki, England adından İngiltərə böyük olmayacaq. Gəl adı dəyişik, Britaniya İmperiyası qoyaq, İmperatorluğa dövrü görək. Bax, bu iki sufinin bir-birlərinin arasında olan söhbətlər bütün İngiliz şünaslar bilir. Müasir İngiltərənin əsasını qoyur. Mənim təfəkkürümə görə, Şəms Təbrizi ilə Cəmaləddin Ruminin görüşləri, ki, Azərbaycanla Türkiyənin görüşüdür, eyni halda maddiyyətlə ruhun görüşüdür, Osmanlı İmperiyasının əsasını qoyur. Mən belə düşünürəm. Mübahisəçi də qarşı şeylərim var, amma tabii devam edəcəyik. Nadir müəllim. Bu sözünüzü deyim, sonra yox, yox, yo, mən istəyirəm ki, başda hər kəsin fikrini ən azından. Sənətin çox dışına çıxmamalı. Təbii, sənətin çox dışına, kənarına çıxmayaq. Nadir müəllim, sənət baxımından hər zaman müxtəlif fikirlər yerləşir ki, sənət sənət üçündür, sənət insan üçündür, sənət cəmiyyət üçündür. Müxtəlif, amma mən bir sənətşünas olaraq, bir fərd olaraq, şəxsiyyət olaraq sizindən soruşmaq istəyirəm. Bugün, yəni keçmişi soruşmam, bax bugün, sənət kimlər üçündür və kimlər üçün olmalıdır? Mən deyir ki, sənət bütün dövrlərdə cəmiyyətdə azlıq təşkil edən aparıcı qüvvələr var. Onların marağına xidmət edir. Bax, indi müxtəlif adlar çəkildilər. Onlar həmin o xarabalıqdan çıxmış adamlar deyildi. Yəni, xarabalıqda toplan, onların ətrafında toplanan adamlar deyildi. Onlar sultanlar idi. Oradan da sultanlar onların arasından, xalqın arasından öz fikri ilə, öz orijinallığı ilə, öz yeni baxışı ilə, ola bilər ki, özünün Həmiddə o maraq qızdırmağı ilə, necə ki, onun özündə var o cəhət. Yəni, olmayanı da o şəkildə deyə bilər ki, o maraq doğuracaq onun tərəf müqabilində. Bax, bu fikirlərlə o adamları görüşlər olub. Amma bugün, sənətkarlar da hər zaman iddiaları ilə sənət əsərlərindən seçilir də, ona görə. Yəni, bugün tutaq ki, həmin o xəlvətdə otursa, Azərbaycanda xəlvətiyyə deyəsən, təriqəti üstünlüyü təşkil edir. Bir təriqətlərə çox dinləmə. Bugün xəlvətdə otursa hər hansı bir sənətkar, o nə qədər gözləməli olacaq? Mən bu sual vermək istəyərdim ki, bax, bugün sənətkar xəlvətdə otursa ki, maddiyyat mənim özü ayağıma gəlsin, ona vaxt gələcək. Mənə deyək ki, əsrlərdir keçisi gəlməyəcək. Deməli, burada çıxış yolu axtarmaq lazımdır. Məncə gələcək, yəni ona bir misal bizə örnək o qoyulub. Biz bu, sənət, maddiyyət, sənət ruhun maddiyyət aləminə qonaq getməyi lazım deyil. Biz gözləməliyik ki, maddiyyət ruhun ayağına gəlsin. Mən elə hesab edirəm ki, bu gələcək, ölkələrin gələcək taleyinə təsir edir. Bizi bugün pis vəziyyətdə isə, odur ki, bizim sufilərimiz yəni maddiyyətin ayağına gediblər. Ona görə biz bugün mədəniyyətdə uduzuruq. Təbii. Bax, bu sənət və maddiyyat məsələsi çox həssas bir məqamdır ki, insanları çox bu haqda danışmaq mümkündür. Amma orada gələcək təbii ki, Vüqar müəllim, sənətin məqsədi, ümumiyyətlə, sənət var və sənət baxımından biz nələrə iddialara baxmayaraq, biz sənətin xidmət sahəsini və nəyə xidmət edir, nədir məqsədi sənətin? Yəni, bəlkə heç, sənətin heç bir xidməti olmamalıdır. Sadəcə gözəllik naminə, sadəcə məşğuliyyət, baş qarışdırmaq və ya hansısa bir, doğrudan da bu qədər ciddi yanaşmamalıyıq, hansısa bir məqsədi yoxdur. Yəni, soruşmaq istəyərdim sizə. Salam, Mirək. Sənət ümumiyyətlə... Bu proqramın əvvəlində vermişdik. Mən olmamışım ona görə. Mənim şəxsi fikrimdir, yəni şəxsi fikrim deyirəm. Sənət deyiləndə ümumiyyətlə tək musiqi, şeiriyyat, ədəbiyyat, rəssamlıq və s. Hər şey kompleks surətdə nəzərdə tutulurdu hər halda. Təbii. Hər halda insanın yaranışında, insanın özünün bir varlıq olaraq mənə belə gəlir ki, insan ruhani bir varlıqdır. Cismanilik onun yer üzündə olmağı ilə əlaqədar olan bir şeydir ki, bu cismanilik yəni onda artıq
mütləqiyyətə çevrilib bura üçün. Və hər halda yer üzərində yaşadığımıza görə bizim yemək yemək ehtiyacımız var. Bizim pul qazanıb paltar giymək, ev almaq, maşın sürmək və s. ehtiyaclarımız var. Sadəcə bu ehtiyaclar olmasaydı və yaxud müəyyən bir müddətdən sonra olmayacaq hər bir insandakı necə ki olmur. Onda yerdənə qalır. Mənə elə gəlir ki, ancaq ruhaniyyət və müxtəlif kitablar, yəni heç dünya yaranandan bəri Adəmdən və bura qədər mənə elə gəlir ki, çox böyük səmavi kitablar və s. ilaxirə. Yəni, bunlar hamısı ruhaniyyətə gətirir, çıxardır. Və ruhun da qidası mənə elə gəlir ki, məhz bu yaradcılıq dediklərimiz, məhz bu incə sənətin növləri, məhz bu mədəni vasitələr, şeriat, musiqi, rəssamlıq və s. ki, o şeylər ki, doğrudan da ruhun qidasıdır. Bu da bunun qidasıdır, bu da bunun paltarıdır, bu da bunun evidir, eşiyidir, yeyimidir, rahatçılığıdır və s. ilaxirə. Sənət sırf sənətçiyə mi xidmət edir? Xeyr. Sənət, yəni, yenə izah edirəm, yəni bu bir ruhani hal olduğundan görə insanların ruhlarını şad etmək üçün... Sadəcə sənətçi sənətini nə üçün icra edir, məqsədin nə olur bunda? Sənətçi deyəndə, izah edirəm də, bənna binanı niyə tikir? Niyə hamı gəlib binanı tikmir? Müəyyən ixtisas sahibi var ki, bənna gəlir o binanı tikir və sementi də bir yerdən alır ki, orada zavodu var sementin. O sementi oradan almalıdır, gedib sementi özü düzəltməməlidir. Qumu başqa yerdən götürməlidir və s. kraskanı da başqa yerdən almalıdır. Bu iş üçün də, yəni məxsusi insanlar, missiya verilmiş insanlar, məsəl üçün biri rəssam olur, biri bəstəkar olur, biri şair olur. Və buna görə də, bu da bu işi görə də, burada belə bir şey nə var ki, yəni hamı da ola bilər, hamı da olmaya bilər. O bənnanın ev tikməsində tələbat var. Tünzələ xanım, sənət üçündür deyirik, sənət cəmiyyət üçündür deyirik. Bu sənət məsələsi məqamı, bax, siz bir sənət icra edirsiniz və bunu kim üçün icra edirsiniz? Sizin məqsədiniz xalqa təsir eləmək, cəmiyyətə təsir eləmək, yetişmək bilinçli olaraq, düşünülərək icra olunan sənətdir. Yoxsa sadəcə sizin içinizdən həvəs və sadəcə bu sevgi bunu fərqli istiqamətdə sizi yetişdirib və bugün siz insanların qarşısında sənətlə çıxırsınız qarşısında. Yəni, məqsəd nədir sizin? Bax, Ramal, əbəs yerə çox qəribə bir atmosfer yarandı və hər şey ruhaniyyətə bağlandı. Çünki doğrudan da burada böyük bir həqiqət var. İnsanın vüqar çox gözəl, yəni, ümumiyyətlə, söhbətlər çox gözəl bir zəncirvari bir-birini tamamladı və hər şeyi də bir nöqtəyə vurur, insan faktoruna, insanın yaradılışına. Çünki insan ruhani varlıqdır, ruhdan yaranmış varlıqdır və heç bir insan tək başına yaşaya bilməz. İnsanlara fərqli-fərqli qabiliyyətlər, istedadlar Allah tərəfindən verilib və sənət dediyimiz həmin o olay, o proses, o da bir özünə görə çox böyük, çəkisi ağır, zəngin bir neymətdir. Fərqli-fərqli insanlara verir, fərqli-fərqli devirlərdə. Yəni, insan faktoruna ona gəlirəm ki, bəli, insan hər zaman istənilən millətin mədəniyyət başlanğıcına, o xalq mahnılarına, belə deyil, mən musiqiçi olduğum üçün biraz musiqiyə daha çox üstünlük verəcəm. İnsanlar musiqi dili ilə ruh hallarını, fikirlərini, həyata baxışlarını, azadlıqlarını ifadə ediblər. İstənilən xalqın, çox, yəni ki, belə tarixdə çox belə faktlara rast gəlmək olar. İnsanlar paylaşıb, məsəl üçün, yenə də musiqiyə gəlirəm. Yaxud bir kitab vasitəsilə, şeir vasitəsilə, insanlar paylaşıb. Kimisi az eləyib, kimisi çox eləyib. Çünki yetənəyinə, istedadına, onun ruh halına, Allaha bağlılığına, həyatı qavramağına asıb. Yəni, fərqli-fərqli dozalar, tiplər, prototiplər, formatlar və s. var. Və hətta, sənət, çox üzr istəyirəm, Vüqar, cəmiyyətlər fərqli inkişaf elədikcə, məsələn, cəmiyyəti maddiyyətə indi gələcəm, toplum içərisində varlı insanlar, sultanlar və s. mövcud, onların mövcud olmağı nəyə gətirib çıxardı? Məsələn, musiqi tarixində elə bəstəkarlar var ki, öncə onlar çox varlı insanlar üçün operalar yazıblar, baletlər qoyublar, simfonik əsərlər yazıblar. Onlar çox qapalı şəkildə dinlənilib, xalq bundan xəbərsiz olub. Bir imperatordur, opera qoydurub və öz çevrəsini, özünə layiq bildiyi çevrə gəlib o operaya qulaq asıb, elə də Mozartlar, Beethovenlar və s. Sonra devir dəyişib, həyata baxış dəyişib, tarix elə bir yerlərə gəlib çıxıb ki, o əsərlər bugün həmin ölkələrin və dünya bəşər musiqinin tarixinin xəzinəsi sayılır.
Sənət yəni ki, müxtəlif formada dəyişib, müxtəlif yəni insan faktorudur. İnsanlar olub ki, maya qoyublar, o sənət inkişaf eləsin. Xalq, məsələn, xalqa aid, sadə xalqın, fəhlə xalqın, yəni kökdən gələn sənətə baxanda, əgər biz ona sənət deyəriksə, bu da ki, çox vacibdir. Çünki yenə də deyirəm, sadə xalq, fəhlə xalq. Aydın, sosial qruplara bölünürsə. Pambıq tarolarında, yaxud üzüm toplayan, yəni yaxud yollar salanda onlar musiqi oxuyublar, öz fikirlərini, öz düşüncələrini, azadlıq istəklərini ifadə ediblər. Sonra, bugün sənət yenə də, necə ki tarixdə həmişə var, bugün də o iki yerə bölünür. Onu mütləq bu faktda fikir vermək lazımdır. Yəni, kommersiyaya sənət var, əgər ona sənət demək olsa, satılan musiqi, satılan film, satılan musical, satılan kitab, orada məqsəd başqadır. Satış, pul qazanmaq, biznes məqsədilə. Amma hətta belə, o hadisənin içində də yenə də insan faktoru, əgər o prodüser, əgər o menedjer, əgər o film rejissoru, əgər o bəstəkar, mən o günü sənə telefondan danışana nə dedik bugünkü mövzunu? Dedim ki, Ramal, bu çox insan vicdanına bağlı bir şeydir. Əgər insan öz işini vicdanına söykənib, Allaha söykənib eləyəcəksə, oradan qazana bilər hər şey, amma vicdanına sığılıb eləyəcəksə. Yəni, o işin içində bir yaxşı bir şeylər qoyacaq, insanlara paylaşacaq, insanları yaxşılığa çağıracaq. Yəni, sənət, ümumiyyətlə, insan başqasız yaşaya bilməz, başqa insanlarla... İnsan özü də bir... O paylaşmalıdır. Sənət də bir paylaşmadır. Təbii, əgər insanı o tərəfdən qiymətləndirirsə, təbii ki, insan da bir sənətçidir. Ona görə yox ki, o gözəl rəsim çəkir, gözəl musiqi bəstəyir. Ona görə ki, onun ürəyi var. Ona görə onun ruhu var. Bu baxımdan əgər qiymətləndirirsə, hər bir insan bir sənətçidir. Əslində, işi ürəklə görmək, ruhla görmək başqadır. Məsəl üçün, bir işi biri əli ilə görəndə ona türklər amelə deyir, biz fəhlə deyirik. Əllə və beyinlə görülən iş ona ustalıq deyirlər, amma əllə, ürəklə, beynlə və ruhla görülən iş ona sənətkarlıq deyirlər. Yəni, bu baxımdan sənətçi, əgər sənətini icra edirsə, buna ruhunu və ürəyini qatırsa, o zaman o sənətkardır. O gözəldir, yəni, bax, bu komple şəkildə olmalıdır. Bu sosial qruplara böldü Tünzali xanım məsələni. Burada çox maraqlı bir məqam çıxır, Həmid bəy. Yəni, dedi ki, müəyyən dövrlərdə krallar özləri üçün operalar və ya hər hansı bir kütlə üçün zəngin təbəqənin təqib etdiyi sənət növü var idi və ya kasıb təbəqənin gedə biləcək. Bugün təbəqələr baxımından qiymətləndirsək, məsəl üçün, bir maddi çətinliklər içində olan bir insana, gedib mən xalçaçılıqdan və ya tutaq ki, hansısa bir bizim qədim sənət növündən danışsaq, o nə qədər ona maraq cəlb eləyəcək və onu düşünəcək və onunla təsir edə bilərəm o insana bizim bu əl sənətlərimizdən, gözəl sənətlərimizdən və ya bugün bilirsiniz ki, müqayisə edəndə cəmiyyətləri, tutaq ki, Rusiyada daha əvvəl dönəmlərdə kübar təbəqə, elit təbəqə hansı təbəqə sayılırdı? Daha çox elm adamları, sənətkar təbəqə, amma müəyyən cəmiyyətlər var ki, orada elit təbəqə, kübar təbəqə məhz zəngin təbəqə sayılır. Yəni, bir tərəfdə sənətə verilən qiymət, digər tərəfdə sənət pulun altındadır, aşağısındadır. Yəni, bu sosial təbəqənin təbəqəyə, sənətlə nə qədər təsiri ayırsaq əgər təbəqələrə. Yəni, biz daha çox necə qiymətləndirməliyik sənəti? Sənət bu baxımdan əhatə dairəsini. Buyurun. Əgər biz, məsələn, siz deyən hadisələrin tarixini öyrənsək, ilk olaraq gəlin fikir verək ki, Nizami Gəncəvinin bir çox əsərləri pullu sifarişlə, sultan sifarişləri olub, qiymətləri də bəllidir. Məsələn, Atabəy Körpə Aslan Marağa Atabəyə 7 gözəli sifariş verib, 50 min, 100 min qızıl dirhəm. Qiymətlər də aydındır. Məsələn, Aksitan sifariş verib Leyli Məcnun'a. Qızıl Aslan Xosrov və Şirin. Xosrov və Şirin. Məsələn, mən hesab edirəm ki, Sirlər Xəzinəsi onun payımasını, Batiniyyə, Sufilər sifariş veriblər. Orada pul olmayıb. Orada ancaq deyiblər ki, mətləb bildir, görək kimsə. Yəni, sifarişlər həmişə olur, batıniyə pulsuz olsa da daha ciddidir, qiymətlər də aydındır. Fikir verin, 50 min qızıl dirhəm. Qəşək oldu. Yəni, indiki dövr üçün də həddən artıq
Yani ki Nizami'nin kıymetleri bellidir. Ancak Nizami büyüğünde Nizami deyir. Bəli, o sənət əsəri kimi olaraq həmişə bəşəriyyət yani üçün qalacaq. Biz sevinməliyik ki, bizim belə bir aslında, şairimiz olub, Nizami Gəncəvi kimi ki. Demirdim, mənim demək istediğim baxım o idi ki, yəni cəmiyyətlər var ki, sənətlə elitar təbəqə qururlar, sənətkarlarla, elm adamlar, cəmiyyətlə var ki, maddiyyat daha çox. Yox, biz fikir verin, Nizami, yəni Nizami. Nizam eləyən, yəni maddiyyətlə ruhu nizam eləyən bir insan. Onun nizamı Azərbaycan xalq təfəkkürünü, Azərbaycan xalqının düşüncəsini Nizami Gəncəvi 12-ci əsrdə elə tənzimləyib ki, maddiyyətlə ruhunu. Biz bir xalq olaraq məhz Nizami Gəncəvidən yaranmışıq. Mən məsələn hesab edirəm ki, Türkiyə milləti Cəmaləddin Rumi ilə əlaqədar tənzimlənib. Ahmet Bey, nə düşünürsünüz Cəmal Bey? Yəni bu mən öyle düşünürəm. Mən başa düşürəm ki, siz nəysə iradlar var. Ancaq biz elə düşünürük. Bakın, biraz önce adını çektiniz. Hacı Bektaşı Veli. Onu daha geriye gidin. Ahmet Yesevi, Hoca Ahmet Yesevi. Biz oradan itibaren neşet eden, yola çıkan bir büyük tefekkürün mahsulleriyiz aslında. Bizde Yahya Kemal Beyatlı der ki, milliyetinizin kökünü nerede ararsınız? Gidin Ahmet Yesevi'de bulun, orada tapın der. Ahmet Yesevi. Bakın nerede şu an Ahmet Yesevi? Kazakistan'ın geçiş yeri. Özür dilerim, ben son redakteden danıştım. Tefekkürün siz ilk redaktesiniz. İlk doğuşundan danıştım. Ben son redaktesinden danıştım. İlk olmasa son da olmaz. Ama ben size onun da sonunu söyleyebilirim. Mesela söyleyeyim. İşte Osman Gazi'dir değil mi? Bizim diyelim ki Osmanlı İmparatorluğu'nun kurucusu, banisi değil mi? Yani Osman Gazi'nin kayın atası Şeyh Edebalı'dır. Onun şeyle bir dahil yok ki bahsettiğiniz Cemalettin Rumi ile. Cemalettin Rumi çok büyük bir mütefekkirdir. Ona hiç söz şey yapmaz, söylenmez ama durum başka. Ahmet Yesevi'nin göndermiş olduğu o, biz onlara ne diyoruz? Alp Erenler. Onların Anadolu coğrafyasında, Balkanlar'da oluşturmuş olduğu Sarı Saltuklar, Hacı Bektaşiler, Hacı Bayramlar. Bakın o anlayış. Onlar gelip mesela bizde şey vardır, meşhur tarihçiler vardır. Bunlardan bir tanesi Yazıcıoğlu tarihi. Orada der ki Anadolu'nun Türk ve İslam noktasında buluşmasını dört yerde aramak lazım. Bunlardan bir tanesi Bacıyan Rumlar, Abdalan Rumlar, Gaziyan Rumlar, efendim dört. Bunlardan bir Abdalan Rumlar, Abdallar meşhur işte. Aptallar. Bacıyan Rumlar, kadınlar, kadın bacılar. Onlar da çok önemli iş görmüşlerdir. Öylesine tefekkürel bir şeylikleri vardır ki onlar ellerinde kırbaçlarla pazarlarda düzeni, nizamı, intizamı korurlar. Bakın çok önemlidir yani. Gaziyan Rumlar da gaza ehli olan, kılıç ehli olan insanlar. Şimdi bakın bunlar şeyi kuruyor. Anadolu'nun Türkleşmesine büyük bir şey yapıyorlar. Nerede ki efendim Şems-i Tebrizi, nerede şey... Efendim, Yunus Emre'yi nereye koyacaksınız? Yani biz ben başa düşürüm ki mövzumuz daha derindi. Ama ben tarihine bağlıdır. Ama bağlıdır. Ama ben daha çok istiyordum ki bugün vaxtımız azdı. Vaxtı idare etmek çok çətindi ve siz de 5 nəfərsiz. Ben siz de hem tamaşaçını düşünmeliyim, hem sizi düşünmeliyim. Ama şu şey bakımını konuşamadık. Yani o bakımdan sanatı ne için yapmak lazım? Ben o bakımdan soruşuram ki, bak yine de kaydıram sizden soruşuram o bakımdan ki, təbəqələr, sosyal təbəqələr məsələsində bu sənəti bölüşdürsə əgər, tutaq ki var insanlar, biz onları kübar, elit adlandırırıq, onlar bir təbəqə yaradırlar cəmiyyətlərdə. Məsəl üçün, misal çəkdim ki, Rusiyada bu təbəqə sənətə önəm verən sənətçi, elm adamı, bilim adamı, amma müəyyən cəmiyyətlər də var ki, o elitası onun zəngin insanlar sayılır. Yəni, sənətə qiymət də əslində bu. Bütün dünyada bu an yaşayan, bu postmodern dediğimiz süreçin bir temel özelliği var. O şudur. Elitarlık sistemi artık çökmüştür. Elitarlık anlayışı, elitlik anlayışı çökmüştür. Aydınlık, ziyalılık anlayışı çökmüştür. Dolayısıyla dikkat eder misiniz siz? Son zamana bakın. Mesela ben Türkiye'den örnek vereyim. Buradan söylersem Azerbaycan'dan insanların hatına değerim. Ama Türkiye'den örnek vereyim. Türkiye'nin bakarsınız büyük burjuva takımı, işte burjuva sınıfına mensup insanlar, büyük ziyalılar, öylesine ilginç arabeskçi şarkıcıları dinlerler ki, kulağa sararlar ki, şaşırır kalırsınız bunlara. Dersiniz ki ya kardeşim, sen Harvard'da okumuşsun, sen Yale'de okumuşsun, Milano'da okumuşsun, sen bu adamı niye dinliyorsun? Çünkü dinlediğiniz her sanatçı aynı zamanda sizin kültürel aksiyanınızın da bir şeyidir. Temsil, dışa vurumudur. Onun bir dışa vurumudur. Yani kimi dinlerseniz. Şimdi günümüzde... Mesele de bu. Şimdi o yüzden, madem ki elitarlık anlayışı çökmüştür. Bunu ben söylemiyorum. Bundan 30 sene 40 sene önce Pareto söylüyor. Yani elitizm çökmüştür. Peki ne olmuştu? Artık kenardaki vatandaş merkeze yanaşmış ve kenardaki taleplerini, arzularını merkeze dile getirmeye başlamıştır. Ve dolayısıyla neyle beraber gelmiştir? Kenarda bulunan
kenarda bulunan, kırakta bulunan, bulunan sanatçı adaylarını da merkeze taşımıştır. Onların şimdi söylemiş olduğu müzikal tarzlar, onlar artık merkezde dile gelmiştir. Bakın Türkiye'nin Türkiye'de ilginçtir. Sosyete dedikleri insanlar özellikle arabesk şeyleri takip ederler. Arabeskleri dinlerler. Oysa arabesk yıllardan bu tarafa Türkiye'de şey yapılmış, aşağılanmış, hor görülmüş olan bir şeydir. Sizdeki meyhana gibi mesela. Daha yani. Hor görülmüştür, şey yapılmamıştır. Bu buradan bakıldığı vakit ben bunun bir proses olarak gerçekleştiğini düşünüyorum. Evet, evet. Sadece proses olarak mı? Mesela bu sabah Hamit Erişçi'nin bir makalesini okudum. Bu aynı zamanda sifariştir de. Düz söylüyor. O makalede çok hoşuma giden nüanslar vardı. Benim o sizi şeye Allah'a değil şovbinize tavşırırım. O, şimdi çok güzel bir makaledir o. Ha, çok önemli makale. Bu aynı zamanda bir şeydir. Bir sifariştir bu. Bu aynı zamanda uluslararası beynelhalk bir sifariştir. Yani bunu da söylüyorum, açık söyleyeyim. Bu, evet, bu konuda evet. 12 yıllık çok aktif, Türkiye'de en çok konsert yapan 10 sanatçıdan biri sıfatıyla söylüyorum. Bu aynı zamanda müzik dediğimiz olay Konfüçyüs'ten bu tarafa. Konfüçyüs şey der, eğer bir toplumu değiştirmek istiyorsanız müzikten başlayın diye. Bu Türkiye'de insanların bütün dünyada üniform bir yapıya doğru gittiğini görüyoruz. Üniform. Eskiden formlar arasında farklılık vardı. Bu elitti, bu işte şeydi, kırakta bulunan bir insandı. Kırakta bulunan bir insan bizim kültürümüzün, medeniyetimizin ilham kaynağıydı. Yokal Türkçülüğün esaslarında der ki, toplum mefkuresini kaybettiğinde, ruhtan düştüğünde ziyalılar Allah'ın kendisine vermiş olduğu tesip sanatıyla halka giderler ve ilhamlarını alırlar. O ilhamla tesip, Allah'ın verdiği tesip sanatıyla esere dönüştürürler, onu evet. tekrar halkla paylaşırlar. Nerede şimdi o ziyalı? Nerede o? Nerede o aydın? Bu ziyalı meselesi bu nadirden. Yani yoktu. Şu an yok tabii hocam. Görün bakın Türkiye'de şu an. Bakın çok şey öne, senin şeyini açarak olan bir örnek vereyim. Bakın dünyada bir pop kültür gidiyor. Pop kültürün şarkılarında mısralarına bakar mısınız? Bakın. Evet, evet. Kısa cümleler, basit cümleler. Efendim neymiş bu? Bu talep ediliyormuş. Ne alakası var? Bu süreç devam ederse son derece medeniyet köküne sahip olan büyük toplumların alayı 12 yaşında bir insan şeyine insan algısına sahip olacak. 12 yaş algısı. Bu çok, ya, Ahmet Bey, sizin çıkışınızdan ilhamlanarak böyle diyelim, evet. Nadir Bey, eğer diyor ki bir elitar tebegenin bugün hiç gözlemediğimiz anda bir arabesk dinlemesi bizi ne kadar çaştırırsa, belki bu hele sənətin bir növdəli budur. Sənət məhz kim üçün də? Fərd üçün. Fərd öz axtardığını orada tapmaq istəyir və öz sənətini özü yaradır, inkişaf elətdirir. Aynen, aynen. Yəni, buyurun Nadir Məhəm, siz ikinizi. Mənə elə gəlir ki, hər dövrün, burada qeyd elədilər ki, sənəti ifadə edən istedadlı adamlar olur. Amma mən belə fikirləşirəm ki, hər dövrün öz tələbləri olur. Və ən böyük müəllif, ən böyük ifaçı, ən böyük rəssam elə dövrün özüdür. Dövr istedadın əli ilə özünün tələb olunan sənətini yaradır. Dövrü kim yani siz yaradır? İnsanlar da dəyişir. Müzayən xanım, sualın başqa cürə verək. Dövr sənət mi yaradır, yoxsa sənət dövrü formalaşdırır? Yəni, burada hansı dövr kimdir bizlərik? Yox, bircə dəqiqə. Biz məsəl üçün 21-ci əsri yaratmamışıq. 21-ci əsr özü özünə gəlib çıxır. Amma hocam 20-ci əsri... Amma həyata baxışı, dəyərlərə baxış, həyata baxış, müəyyən eləyən özü... Bugün 20-ci yüzyıl dediyimiz süreç ki, yani ciddi bir akıl çağı dediğimiz süreçtir. Onu 18. 19. yüzyıldaki o ciddi romantik dönem yaratmıştır. Yani siz Rönesans dediğimiz olguyu kenardan uzak tutarsanız 20. yüzyılda hakikaten anlamakta zorlanırız hepimiz yani. Dolayısıyla sanat ve medeniyet vardır orada. O yaratmıştır onu. Ama şimdi bakıyorum sanat ve medeniyet yok yani. Şu an dünyada giden süreç sanat ve medeniyet üzerine durmuyor. Ne duruyor? Çıplak bir merakın üstünde duruyor. Çıplak. Bu merak nedir? Merak nedir? Görüyorsunuz. Ben indi ben diyorum ki mesela çünkü bu müəyyən bundan evvel dediğim sözden sözü kayıtmalı olurum ki müəyyən daireler var ki müəyyən idare edilen daireler. İndi siz haosdan danışırsınız. Özde idare olunan bu haosdur dünyada. İdare demeli bu haosu idare edilen kuvveler var ve onların da öz sifarişi var. Və həmin o dövrü yaradan da müəyyən az qisim adam olur. Çox qisim yox. İnsanlar bütünlüyü də, yəni mən o şəkildə demokratik baxmıram ki,
bütünlüğüyle kütləvi şəkildə insanlar dövrü yaradırlar. Yox. Məsəl üçün 88-ci ildə biz gördüyümüz o kütləni bu gün görə bilmərik. Tutlaq bir mərakın üzərində qurulub. Ümumiyyətlə, bütün bu cəmiyyətdə baş verən xaosu desək, sənətlə bir böyük dövlətin kiçik dövlətlərin üzərinə gəlməsi, sənətini təbliğ eləməsi, yayması, bütün bunların arxasında hansısa bir doğrudan da ideolojik, siyasi məqamlar varmı? Yoxsa bu sadəcə biz bəlkə də şişirdirik bu məqamları? Var, yəni, siz necə hesab edirsiniz? Qardaşımız çox yaxşı buyurdu ki, postmodern bir nəzəriyyə kimi xaosdur. Və artıq burada elitarlıqdan söz gedə bilməz. Postmodernində sifarişli bir nəzəriyyə olub. O dövrdə 70-80-ci ildə kommunist təfəkkürünə qarşı mübarizə aparmaq üçün postmodern yəni heç bir şeyin əhəmiyyəti yoxdur. Dahilər ola bilməz, mərkəz yoxdur. Sadəcə kommunizmə deyil. Hamid müəllim, sadəcə kommunizmə deyil. Sadə o ideoloji, yəni çox geniş və bunun məlumdur ki, Yel Universiteti 1979-cu ildə xüsusi bir manifest çap edib. Yel Universitetinin nə olduğu, dünya pərdə arxasında hansı yerlərdə onu hamı bilir. Hamı bilir ki, konspirologiya adlı yeni bir nəzəriyyə var. Türkiyədə ona komplo nəzəriyyə də deyərlər. Ruslar ona konspirologiya deyərlər. Çox yayğındır və artıq konspirologiya, məsələn, o fikirdədir ki, idarə olunan xaos var. Show biznes idarə olunan bir layihələrdir. Bunlar adətən reyting şirkətləri vasitəsilə idarə olunar. Bu xaoslar, biz görürük ki, məsələn, Amerikada xüsusi elmi tədqiqat institutları var. Qərb dünyasında çoxdur. Bunlar insanın şuurunu, şuur altısını xüsusi belə, nə deyir, bir növ hipnozla, hipnoz vasitəsilə idarə etmək tərəfdarıdırlar. Show biznes buna xidmət edir. Bu haqda çox ciddi araşdırmalar var. Və mən sizə deyim ki, inşallah birazdan. Hə, mən istəyirəm ki, ona keçməzdən əvvəl həm Tünzaliyyə xanıma, həm də Vüqar müəllimə, çünki bunların xüsusilə işi musiqi sahəsi, musiqi və nə qədər də qəbul elə məsələlər show biznesdə deyil idi. Bir ayağımızla çalışırıq, olaq bir ayağımızla o da ki, iyi niyyətlə, yaxşı niyyətlə. Deməli, sual nədir? Bax, bir zamanlar zəncilərin bir musiqisi yarandı. Sosial ehtiyaclardan yarandı. Nədən yarandı? Onun səbəbi başqadır. Rap janrı yarandı. Xalq kasıb təbəqə, kütlə hesab elədi ki, onlar öz çətin vəziyyətlərini, sosial problemlərini rəplə hansısa bir tərzdə ifadə eləmək. Sonra daha çox bunun başqa nümunəsi bizdə meyxana janrı var ki, insanlar müəyyən sosial məsələləri, istər problemləri bu meyxana ilə hansısa bir təzə xalqa çatdırmaq. Bəlkə bu sənət doğrudan da bir xalqın, bir kütlənin özünü ifadə vasitəsidir və özünün hər kütlə, hər xalq özünün yolunu, cığırını, izini açmaq istəyir. Yəni sənətə bəlkə bu baxımdan da qiymətləndirmək. Vüqar müəllim, sizdən başlayaq. Sənət təbii ki, ifadə vasitəsidir. İstənilən bir sənət ifadə vasitəsidir. Yəni, ifadə vasitəsi olmasa, o ümumiyyətlə olmaz. Amma həməşə nəyi ifadə eləməlidir? Sadəcə xalqın çətin vəziyyətini, pis vəziyyətini mi, yoxsa o doğrudan da xalqa nəsə aşılamalıdır? Dəyərlər, milli, biz deyirik, vətənpərvərlik, yoxsa tarix, nə? Qarşılaşdığımız hər bir şey. O işi görən insanın və yaxud o işi o insana gördürən insanların tələbatından özünün psixoloji, ruhani, vətənpərvərlik və yaxud qeyri-vətənpərvərlik durumundan irəli gələn bir şeylərdir. Bu ikinci məsələdir. Birinci məsələ, bəli, bu özünü büruzədir. Özünü büruzədir istənilən halda, çünki insan elə bir varlıqdır ki, o hər bir halda, bütün çəkdiyi əziyyətdə, bütün gördüyü işlərdə, qazandığı pullarda, mücadiləsidir, hər bir şeydə onun daxili rahatlığı üçündür. Mən evimi ona görə istəyirəm ki, rahat olum orada. Mən yeməyimi ona görə yaxşı eləyəm ki, yeyim rahat olum. Hər bir şey ona görə eləyəm ki, daxili rahatlıq üçün. Və o daxili rahatlığın tapmayanda insan başlayır, məsəl üçün, tutaq ki, underground təcəssümlü özünü biruzə verməyə və o daxili rahatlığını tapanda başlayır başqa cür bunu eləməyə. Bir sevgi problemi yaşayanda tamam başqa bir şeylər. Yəni, bu təbii ki, İçəridə olan şeylərin bürüzə verilməsidir. Sadəcə bu bürüzə verilmənin necə olmasından söhbət gedir. Bürüzə verilmənin keyfiyyətli, kaliteli olması və kalitəsiz, keyfiyyətsiz olması vardır. Bunu kim təyin edir, kaliteli və kalitəsizdir? Zövq.
zövq. Sizin zövqünüz mənim zövqüm üstə düşməyə bilər. Mənim dinlədiyim çox, mənə çox gözəl ola bilər. Amma bir də məsələn müəyyən olmuş qanunlar var. İzah eləsin, yəni bunu yaxşıdır. Kalitə məsələsini kim müəyyən edir? Mən və siz oturub söhbət edirik ikilikdə. Və mən görürəm ki, hiss edirəm və siz də hiss edirsiniz. Siz intellektual baxımdan məni çox-çox aşağılayırsınız. Yəni, daha doğrusu siz məndən daha üstünsünüz. Artıq sizin düşüncəniz, sizin zövqünüz, siz yiyəndə məndən daha səlqəli yiyirsiniz, geyiminizdə daha məndən şıqsınız və s. ilaxırə. Bu artıq sizin zövqünüzdür. Hər bir şeyi, o belə bizdə bir lore atalar məsələ var. Əvvəl gödəniyyət, sonra mədəniyyət. O, onun üzərinə qurulmuş mənim fikrimdir bu ki, olan şeylərdir. Yəni, Vüqar, bugün amma varlı adamlar, Əhməd bəy dedi, bugün dəxli olmayan musiqi də dinləyirlər. Baxmayaraq ki, varlılıq, həyatda çox varlılıqdan söhbət tapmış gelmir. İnsanlardır. Yəni, özünüzə şey bilmək, filan bəzi sosietə qurallarıyla yaşamaq. Sadəcə, varlı bir adam Harvard'ı bitirmiş, oturup arabesk dinliyor adam. Yani, məsəl, hətta bu, hətta belə vallahi, artıq o... Vallahi, mən sizə bir söz deyim, bu da bu arabesklərdə olan musiqi kalitesi, arabesklərdə olan sözlərin kalitesi ən popüler pop müziklerin bizim bir tamaşaçımız zəng eləyib. Əgər xəttə bayaqdan zəng eləyib əslində söhbət o qədər maraqlı gedir ki biz unutmuşuq onu. Əgər eşidirsinizsə bizi. Alo. Salam deyək sizə. Salam. Buyurun. Mən çox şadam ki bugünkü mövzu çox bir maraqlı mövzudur. Biz təşəkkür edirik ki siz də bizi izləyirsiniz. Və orada əyləşən insanlar da müxtəlif incəsənədə müxtəlif yazışımız var. Aydındır xanım, birbaşa mətləbə keçək. Birbaşa mətləbə keçək. Maraqlı nədir? Maraqlı bundadır ki biz insana yaxınlaşanda insan amili həm də o sənətkardır. Müxtəlif sənətlərdə düzdürmü? Tarixin bu belə yaranıbdır. Və cəmiyyətin inkişafına təsirlə ən mühüm amil məhz sənət və sənətkarlıqdır. Maraqlıdır. Nəcür ola bilər ki, biz bunu olduğu səviyyədə qiymətləndirə bilmirik. Hərə öz aspektindən yanaşır. Amma maraqlı burası ki, zaman-zaman cəmiyyətin formalaşmasına, onun inkişafına təsir edən məhz sənət və sənətkarlıqdır. Ki, o daha yüksək qiymətləndirilib. Və orada bir maraqlı məqam var. Orada müxtəlif fikirlər içərisində, əlbəttə o Türk həm vətəndaşımızın... Əhməd Şəfəq. Əhməd müəllimin fikirləri mənim üçün daha çox maraqlı kəsb edir. Ona görə ki, o daha geniş anlamda, daha bəşəri anlamda yaxşı bir fikir söylədi ki, insanları bölmək lazımdır, elit təbəqəyə və yaxud başqasına. Hər bir yaranan sənət haradan yaranıb? İlkin aləmdə. Çox kasıb, çox yoxsul bəlkə də maddi, amma mənəvi cəhətdən ən yüksək insanlar yaradır bunu. Bəşəri cəhətdən yaradır. Təşəkkür edirəm. O mənada bircə şey üzr istəyirəm. Demək istəyirəm ki, çox fikir söylədək ki, deyir, bəs show business. Canım, narahat olmayaq. Həmişə gözəl müqayisə gətirib əsl sənətkarı da çıxarır. Onun bizim üçün nə qorxusu var ki? Onu da dinləyək. Amma zövqə gələndə, zövq nə üçün maraqlıdır? Təbiət elə yananıb ki, orada rəngarənglik var. Sənət də belədir. Orada elit üçün də var, dırnağası desə sizin üçün. Təşəkkür edirik xanım sizə. Yəni bu insana çox və insanlığa xidmət edir. Aydındır. Mən düşündüm ki, xanım bizə sual verəcək, amma o bizə şərhlərini verir. Olar, olsun. Yəni xanım dedi ki, əslində heç bir qorxusu yoxdur. O da olsun, bu da olsun. Və yox, bugün insanlar düşünür ki, Lady Gaga varsa, bugün milyonlarla bayaq həmin 12 yaş, 13 yaş, 14 yaşlı nəsillər və burada heç də millət fərqi yoxdur. Yəni tabii, bütün tabii, Azərbaycanda da şəxsən evimizdə də mən həmişə bunu öz evladımla Allah Taala bütün evladlarımıza açıq aydın zəkə inşallah nəsib eləsin. Və biz danışırıq. Baxmayaraq ki Fidanın 13 yaşı var. Biz oturub onu müzakirə. Fidan sən niyə qulaq asırsan? Niyə qulaq asırsan? Səni nədir burada maraqlandıran? Sən mahnının məzmununa fikir. Yəni bunları biz çalışırıq maksimum dərəcədə. Yox, şey eləyək. Yəni ki onunla yanaşı. Bax, siz vəziyyət sənətdə təhlükə görürsünüz. Bax bu cür bəsit. Məsəl üçün bəsit musiqilər var. Yox, siz məni dinləyin. Siz məni dinləyin. Biz bəsit hesab eləyirik də. İndi tamaşaçı deyir ki o da olsun, bu da olsun. Yəni tamaşaçının yanaşma tərzindən hiss olunur ki insanlar bu cür sadə yanaşırlar məsələyə ki bunun nə ziyanı var ki? Mən də soruşmaq istəyirəm ki bunun ziyanı var mı da orada? Filmlərə baxırlar. Nə oxuyurlar? Onları nə maraqlandırır? İnternetdə, televiziyada... Tercih yetenekleri var mı? Mesele o zaten. Tüncel'e tercih şeyi yeteneği, tercih etme, seçme yeteneği. Seçme. O yüzden, şöyle yapıyorlar. Bakın, alternatifler arasında, 12 yaşında çocuk, yani biz orasında 12 yaşında derken çocuktan bahsetmiyoruz ha.
büyüklerin yaşı, şeyinde algı yaşından bahsediyoruz. Algı yaşı. Yani mesela ben müzeye çok konkret bir şey söyleyeyim ben sana. Hı-hı. Bak çok ilginçtir. Ben müzeye şey yaptığımda işte girdiğimde Türkiye'nin çok önemli bir prodüktörü bana dedi ki Ahmet şarkılarını dinledim dedi. Sözler dedi çok sanat içeriyor dedi. Yani ben sonuçta protest müzik yapan bir insanım ve tabii ki benim sözlerimde daha çok böyle yani şeyin insan vücudunun daha çok yukarısına hitap eden bir söz şeyidir. Odur yani. İnsan vücudu yukarısına. Hayır hayır. Şimdi böyle. Bugün belden yukarı, belden aşağı. Belden yukarı. Belden yani. Bugün musikine demek belden yukarı ve aşağı. Ama şu an hayır. Popüler kültürün, pop müziğin istediği, arzulamış olduğu, bak şimdi şu an soyutlama yaptık. Arzulamış olduğu söz yapısı ne yazık ki belden aşağıdır. Bunun kabul edelim. Ahmet ben, Bey, onda olar mı? Ben size bir sual vereyim. Denkleştireydim. Bak Türkiye'nin Azerbaycan'ı birleştiren amirler çoktur. Biri de öyle şovu da birleşirik. Kesinlikle. Çok tercümlü. Tercümlü olsun. Ancak öten ilin dekabr ayının 20'sinde Türkiye'de reytingi bakanım dedi seçmek. Özümüzü seçin. Teessüf edeyim ki biz özümüzü seçmiyoruz. Bizi sırayırlar. Çıktı mıydı? Baba reyting şirketleri Türkiye'de hapsolundu. Türkiye'de bu manipülasyonlar üzerine çıktı. Onlar hakkında bir daha geniş danışsaydınız. Danışacı, ben maraklı olmadım. Danışacı Ahmet Bey. Ben sualı verdim size. Tabii. Ahmet Bey sualı yadınızı saklayın. Kısa reklam faslemiz var. Ahmet tamaşaçılarımız kısa reklam faslesinden sonra yeniden birlikteyiz.